Azərbaycanda faktiki olaraq taksi sürücüləri istismar edilir. Bu həm inhisarçı şirkətlər tərəfindən, eyni zamanda parklar tərəfindən. Hər iki tərəfdən taksi sürücüsü istismar edilir. Yəni bu həm iş saatına görədir, bu həm alınan faiz dərəcəsinə görədir, bu həm qazanılan pula görədir. Hər üçün nəzərə aldıqda birmənalı olaraq bu sözdə şişirtmək yoxdur. Taksi sürücüsü Azərbaycanda istismar edilir. Təxminən taksi sürücüsünün bir gedişdən qazandığı pul, məsələn, orta statistik Azərbaycanda gediş 4 manatdır. Bunun 1 manat və 1 manatdan biraz çoxunu taksi şirkətləri götürür, bir hissəsini parklar götürür, benzin, su, yağ, yəni 4 manatlıq yol aşağı-yuxarı bir sürücüyə gəlir 50 qəpik 1 manat ətrafında xeyir verir. Bu isə kifayət qədər az məbləğdir. Dünyanın çeşitli ölkələrində olan insanlar, çox uzağa getməsək, belə bizim qonşumuz Gürcüstanda, Türkiyədə və yaxud da Dubayda taksi qiymətlərinin hansı səviyyədə olduğunu, taksilərlə münasibətin hansı səviyyədə olduğunu müşahidə edə bilər. Bununla bağlı biz indi beynəlxalq Avropa, Britaniya, Koreya və s. nümunələrini də gətirə bilərik. Burada qiymətin bu dərəcədə aşağı olduğu yerdə taksi sürücüsünü daha çox işləməyə, daha az qazanmağa məcbur edirlər.